tarix əslində dünənlə bağlı məsələ deyil. Bugünlə bağlı məsələdir. Yəni bizim bugün nəyə ehtiyacımız varsa, əsasən tarixdən də ya elə hadisələri, ya elə fiqurları çağırırıq. Məsələn, Sovet dövründə Hacı Zeynalabdin Tağıyev quldur, bir cinayətkar, qara donlu bir kafir idi. Amma rejim dəyişən kimi, formasiya dəyişən kimi Hacı Zeynalabdin Tağıyev yenidən tarixdə müsbət bir fiqur kimi təsvir olunmağa başladı. Onun hətta heykəlini qoydular, onunla bağlı filmlər çəkməyə başladılar. Hətta o filmlərdən birində 16 yaşlı qızla evlənməsini belə romantikləşdirib bir təqdim də elədilər. O filmin də sponsorlarından biri deyəsən elə Heydər Əliyev fondu idi, yoxsa bu ailəyə yaxın şirkətlər idi demək olar ki. Məncə bütün olay da bundan ibarətdir. Yəni sabah Azərbaycanda bir demokratik respublika qurulsa, bayaq sən dediyin kimi o Carbalakən nümunəsi üzərindən tarixçilik davam eləyəcək. Kimlərsə gedib onu daha çox araşdıracaqlar. Dövlət özünün ideoloji legitimliyini onun üzərindən qurmağa çalışacaq. Bizim əslində tariximizdə xeyli demokratik güc, amma məsələn bugünün özündə demokratiya, seçmək, seçilmək bu kimi məsələlər bizə yad olduğu üçün tarixçilik Carbalakən kimi məsələnin üzərindən ümumiyyətlə keçib tamamilə getməlidir. Yəni bugün bizə hansı ideyalar lazımdırsa, bugün hakimiyyətə hansı ideyaları daha çox yaymaq lazımdırsa, əlbəttə ki, keçmişdən də o tip ideyaları tapıb gətirəcək. Azərbaycanda sabah feministlər hakimiyyətə gəlsələr, böyük ehtimalla Tomris Azərbaycan tarixində ən çox danışılan fiqurlardan biri olacaq. Tarix barədə mən heç vaxt o tələyə də düşmək istəmirəm ki, hər hansı obyektiv tarix bu dəqiqə yoxdur. Amma necəsə mümkündür. Çünki tarix istənilən halda seçmək, təhrif üzərində qurulacaq